Mingəçevirdə üfunət dolu zirzəmilər, təmirsiz binalar, istismar müddətini başa vuran kanalizasiya sistemi. 60 ildən artıqdır bina tikilib, bir dəfə də olsun təmir olunmayıb. Hər yer pis qoxu, üfunət, antisanitariyadır. Şüşələr yoxdur, ya da qırıq-qırıq. Pəncərələr nə gündə? Həyətin istirahat etmək üçün şəraiti, uşaqlar üçün oyun meydançası yoxdur. Zirzəmilərin işıqlandırması belə yoxdur. Neçə yerdə şəhid bulağı var, işləmir heç biri, su gəlmir həmin bulaqlara. Deyirik aidiyyəti qurumlara ki, düzəldin, dəyişin, deyirlər sizin binanın növbəsi çatmayıb hələ. Çatmayıb deyə ölək antisanitariyadan, şəraitsizlikdən icra hakimiyyətinə dəfələrlə demişik, yazmışıq, xeyri yoxdur. Bunu bizə Mingəçevir şəhərindən Sədiyar kişi yazır. Nizami 14/7 sayılı binanın sakinidir. Sədiyar kişi deyir ki, bu evi ötən ilin sentyabr ayında almışam. Bir ildən artıqdır ki, problemlə üz-üzəyik. Birinci mərtəbəni satıb gəlib üçüncü mərtəbədən aldım. Düşdüm tələyə. Sən demə ev sahibi zirzəməyə görə satırmış. Antisanitariyadan xəstəlik tapmışıq. Biz gələndə iyi var idi, ancaq belə güclü deyildi, deyə aldandıq. Əvvəlki binanı qoyub gəlməyimə çox peşmanam, deyə şikayətçi bildirir. İndi gəlin həmən şikayətçinin müsahibəsini sizə təqdim edək, dinləyək. Hörmətli izləyicilər, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Qarşı tərəfin fikrini dinləməyə, adı çəkilən dövlət qurumlarının da fikrini dinləməyə hazırıq. Buyurun, izləyin. Problem nədir, Ağsaqqal? Problem budur ki, bu remont bizim xoşumuza gəlmir. Bura hansı küçədir? Nizami 37. Ha, problem nədir, bax, məsələn, mənə deyin. Problem budur ki, bir həftədir remont gedir. Remont gedibdir, bir həftədir. Hə, danışın, danışın. Bir həftədir remont gedir. Bir həftədir hansıqdır remont gedibdir, burada heç bir görünməymiş. Heç bir, tamam keyfiyyətsizdir. Üç parada elə balta ilə çapı verir, sizlər remont gedibdir, şifaklıq olunmuyor. Həst olun. Yəni gəlib burada padezə elə bir emosiya vurub çıxıb gediblər, təmir edin. Ay çoxu, deyə çatlar durur, deyə hər şey durur, göz qabağında durur. Her şey göl kabağından var, niye çıkmaz? Mertebelerdeki kalofkalar berbat aldı. Daha şimdi çık bu hayır. Çık. Çeke çeke çık. Bu niye remonttu? Bu remonttu. Remonttu öyle oldu. Bunu hansı idare edeyim? Ha? Hansı idare edeyim? Kamu kaldırmış olan. Ha, İzra hakimiyyətinin nəzarətində olan kamuna təsərrüfat edilir. Evet, kamuna təsərrüfat. Bak, böyle iş görürler. Böyle iş görmürler. Ben özüm dostlarım. Bunu iləsən, mənim parmağımı kəsədər. Bax, nədir bu? Bu nədir? Bax, özünü çək. Hamısını çək, 5-ci mərtəbə edin. Çək. Axırı canım çıxdı, dedim baba, mən qapının altına dəydim. Məcbur olum çək. Bax. Bura nə vurublar, ancaq? Emosiya, heç nə, ağda vurulmayıb. Emosiyadır. Ağda vurulmayıb, ağda deyib budur. Bax, mən özüm, öz qapının altını, baba. Belə olmalıydı, bax. Bak böyle çekeyim, vurulmalıyız bak baba. Başa düştün beni. Bu nerede? Buraya gel, şok çıkınca bak. Gel buraya, ya. Şok çıka bak. E beni hiç gördüler. Yazık dönüp bunu temizleyenler. Bak da şitlerin üstüne bak. Barsak gibi, tokuları hamısı. Açıl üstü. Bak çek bak, hamısına bak. Bunu komşular özleri eriyip. Ama... Ben özümü demişim bunu. Komşular gibi özleri. Hər öz qap. Bana deyə bak burda, hava hava çək. 3-5-3 mərtəbə çək. Çək amca. Yaxşı bir işlə. Qoy anasını anlatsınlar. Bax. Bu ne bu? Bu remont bu. Bu. Remont bir uşaq çapar çəkər biz bura. Və sal. Bax. Gördün mü? Fotoğrafını əl vurmayıb. Elə mən deyirəm, bu zatınla bunu tük deyirlər. Əsas hikayətimiz icra hakimiyyətindən də. Yəni icra hakimiyyətinin təmsilində olan... Bəli. Bura hansı küçədir bir dənə adres? Nizami 37. Demək, dostlar, məsələ necədir? Deməli, icra hakimiyyətinin təmsilçiliyində olan komxoz idarəsi layihə olub dövlətin büdcəsindən küllü miqdarda pul ayrılıb ki, bu binaların zirzəmiləri, padezləri düzəldilsin. Baxın, bax, heç birinin şüşələri yoxdur, bax, görürsünüz. Bəli, padezin heç nəyi yoxdur. Şüşələri yoxdur. Şüşələri yoxdur. Güya indi bunlar təmir ediblər. Bəli. Anam, sizin nəsə şikayətiniz var, danışın da siz. Bəli, belə remont olmur. Hər yerinə gündədir. Axırı. Yəni bunu necə düzəltməlidir? Yəni şikayət, nə demək istəyirsiniz? Yəni, olan yerlər hamısı sökülməlidir, təmizləməlidir. Adını da deyə bilmirəm, şüplak qoqqadır, nədir, ondan vursunlar, sonra baxsınlar.
bu şunurları, zadları, hamısını sərigəyə salsınlar. Topun üstünü aç. Aç topun üstünü, bak açıqdır. Hansı? O bak kapak, kapak o tərəfdən. O tərəfdən. Bak, dəvəllahıydı. Belə kaciz olur. Uşaqdır, barmağını soktu, topduracaq o da evdə. Yani yola verdi gəlib təmir edib ki, təmir edib gediblər.